Gedek oturaq İsrafilin elçidaşın üstündə, çıxaq çənə boğaza. Ya da gerek bir kişi oğlu tapla ki, götürü bu daşı, vura İsrafilin başına. Sen işin gücün yoxdur. Yok. İş başıma qəhətdir, gedə düşünlə məşğul oldu. İndi Elxan qıza deyir ki, atalar üçdən deyil. Mənə bax, sən buraya üçün gəlmirsən, kino çəkməyə? Ya cəmadın şəxsi məsələləri ilə məşğul olmağa? Bu şəxsi məsələ deyil ki. Bu taleydi. Əsəd müəllim, tapmışam! Əsəd müəllim, Əsəd müəllim. Bəyi biz oğurlamışıq. Mən sizə göstərərəm, artisti oğurlamaq ne deməkdir? Əsəd müəllim, bəyi oğurlamaq bunların toylarının köhnə adətidir. Bir daha həmişəli oğuramayıblar. Kaş elə bir dəfəli oğrayırlar, onu canımız tutar idi. Bəy kimi oğrayıb? Musa oğrayıb.